Hər birinizi salamlayıram. Bugün sizlərə lüks brendimiz premium sayılan Nagrada'dan bəhs edəcəm. Gözəl bir marka sizlər üçün bugün gətirmişəm. İzləyin bu gözəllikləri. Belə bir libasla başladım. Parça barxıt məxmər tərkibli trüfil parçadır. Bol biçimdə gözəl özəl libasımızdır. Üç bucaq yaxa, üç bucaq kürək. Belə bir elegant orijinal aksesuar elementlə 42-52 ölçülərlə. Daha sonra lüks markamızın sizə ən sevilən bluzlarını təqdim edəcəm. Nagradadan belə bir özəl gözəl bluzlarımız var. Bu gözəllik kokteyl bluzdur. Həm ziyafətə, həm gündəliyə seçim edə bilərsiniz. İpək krep tərkibli parçadır. Rənglərə gəldikdə isə qara, ondan sonra belə bir bejmirvari rəngi özəl libaslar kolleksiyamızdan gözəl geyimlər təqdim edirəm və belə bir mirvari bəyaz rəngi çox gözəl kolleksiyadır. Daha sonra belə bir mozaik printdə özəl bir bluz, yenə də ipək bluzumuzdur, çox zövqlü. Daha sonra yer alıb kolleksiyada Palazzo İtalyan şalvarlar, yüksək bel, belə hündür şalvarlardır, baxın. Öz parçasından, öz kəməriylə zövqlə hazırlanıb, belə bir detalla. Rənglərə gəldikdə isə cappuccino, ondan sonra qara, belə bir lüks markadan özəl tasarımlar təqdim edirəm. Daha sonra gəlir növbəti belə bir qrafit rəngi. İstəyərəm keyfiyyəti sizə təqdim edim. Markamız haqqında qısa bilgilər vermək istəyirəm. Burada iki gördüyünüz kimi dəmir petli ilə bağlanır. Lüks marka iç astarını, keyfiyyətini, tikilişini istəyirəm görəsiz. Belə bir keyfiyyətdə tikilişlə və burada gördüyünüz kimi kiçik belə bir detallar, enli formada şalvar, üç rənglə təqdim olunur. Daha sonra növbəti modellərə keçid alım sizlər üçün pencəklər göstərəcəm. Lüks belə bir uzun cib üstü uzunluqda belə bir super pencəklərimiz eyni markanın kolleksiyasına daxildir. Qırmızı və qara rəngi ilə təqdim olunur. Mükəmməl tikilişdə, mükəmməl qalıbda premium markadır. Türkiyənin ən üst markalarından biri Nagrada hal-hazırda sizin üçün təqdim edirəm. İç astarına qədər pambıqdandır. Yanında belə bir dekor düymələr var. Ciblər zövqlü stildə hazırlanıb. Daha sonra bazı bu bluzlar, saruçkalar, köynəklər deyək. Yenə də mirvari effektində ipək parçadan gizli düymələrlə belə bir zövqlü özəl bir liniya Nagrada podiumda təqdim olunur. Misir ipəyindən hazırlanıb bu köynəklər. Təbii ipəklə belə bir krep ipək gözəl parçadan hazırlanıb. Daha sonra yenə də növbəti bir palazzo şalvarlar. Burada isə kəmər düymə əvəz edici belə bir kəmərlə belə formada hazırlanıb. Rənglər qəhvəyi və qara rəngdə. Ofis üslubuna, casual stilə, eyni zamanda da çıxışlara şıq belə bir gözəl şalvarlarımızdır. Bütün təqdim olunan kolleksiya 42-50 ölçü aralığındadır. Növbəti modelimiz yenə də diğer pencək modelidir. Klassik stildə bir pencəkdir. Yenə də qara və qırmızı rəngi ilə təqdim olunur. Burada bütün kolleksiya bir dizaynerin olduğu üçün bütün geyimlər bir-birinə, belə deyərdim, saçitaniya yaratmaq olur. Bir-birinə ahəngdirlər. Məsələn, bu bluz, mozaik bluzla 5 şalvarı da seçim edə bilərsiniz. Çox zövqlü görünəcək. Və yaxud da burada qəhvəyi digər klassik bir şalvarı da seçim edə biləcəksiniz. Çox-çox zövqlü görünəcək. Belə bir qollarına da diqqət yetirin. Belə bir gözəl görüntüdür. Və yaxud da bu gözəl köynəyimizlə digər qəhvəyi şalvarı seçim edə bilərsiniz. Bax, belə bir gözəl seçimdir. Standart bildiyiniz kimi baza
qara şalvarla burada istənilən model köynəklər seçim edə bilərsiniz. Eyni şalvara qırmızı pəncəyi çox zövqlə kombin edə bilərsiniz. İçindən bəyaz köynəyi də giyinmək olar və yaxud krem köynəyi də seçim edə bilərsiniz. Və yaxud qara da bu gözəl pəncəyin altından çox zövqlü görünəcək. Və yaxud da tam tərsi qara pəncə ilə istənilən rəng buradan şalvar seçim edə bilərsiniz. Hətta qaraya qara belə çox zövqlü görünəcək. Zövqlü qiyimlərlə Premium Segment markam bugün sizlər üçün naqrada oldu. Daha yaxından görməyə hər birinizi bu skimizdə gözləyirik.